Görüşürüz. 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 Sağ olun. Teşekkür ederim. Tebrik ederim. Hem şahsızlıkla. Sağ olun. Sağ olun. Sağ olun. Gelin güzel. Sağ olun. Çok şadık. Necesiniz? Necesiniz? Yaxşıyam. Sağ olun. Yaxşıyam. Her şey kaydasındadır. Her şey kaydasındadır. Teşekkür ederim hamınıza. Tüm mətbuat nümayəndələrinə. Hamınıza teşekkür ederim. Belə günlərdə həbsdə olduğum müddətdə tək qoymadınız yəni. Sağ olun. Tək qoymadınız yəni. Sağ olun. Var olun. Minnətdarım hamınıza. Gözəl xanım, əf sənəncamdan, sənəncamdan işləyəndə reaksiyanız necə oldu? Yəni, desəm, adi bir reaksiya. Yəni, elə bir digərlərinin yaşadığı o həddindən artıq sevinci yaşamadı. Yəni, əslində, mən açığı gözləmirdim də. Çünki, bilmirdim. Bilmirdim. Mən müraciət də eləməmişdim, amma radioda deyiləndə orada bizim mərkum dostlarımız eşitmişdi, onlar qışqırdılar birinci mənim adımda, elə bildilər tək qadın olaraq mənə, amma bilirsiniz də 25 nəfər bizim cəza çəkmə müəssisəsindən çıxdı. Yəni təbii azadlıq hər kəsə bir sevinc bəxş eləyir, hər kəs azadlıqda olmağa layiqdir. Mən də təxminən 2 ilə yaxın bir müddətdə heç bir əsas olmadan qondarma ittihamlarla azadlıqdan məhrum oldum, həbs cəzası çəkdim, amma buna rəğmən o həbsdən azad olunmağım xəbərini o qədər yüksək, yəni sevinclə qarşılaya bilmədim. Çünki mən bildim ki, Azərbaycanda bilirsiniz ki, siyasi məhbus problemi var. Çoxlu sayda siyasi məhbuslarımız var. Mən bildim ki, siyasi məhbus dostlarımdan xeyirlisi azadlığa buraxılmayıb. Bir qrupu buraxılsa da biraz ona görə məyus oldum. Amma sevindim də ki, bir qrupda dostlarımız, siyasi məhbuslarımız azadlığa buraxıldı. Yəni bu sevinci yaşamağı bütün siyasi məhbuslarımıza, ümumiyyətlə bütün məhbuslara arzulayıram. O cümlədən bütün qadın dustaqlara, məhbuslara arzulayıram. Yəni mənim olduğum müəssisə kişi müəssisələrindən fərqli olaraq çox həssas bir yerdir. Qadınları həbsdə görmək, müxtəlif kateqoriyadan olan, yəni çox ağırdır. Çox ağırdır. Açığı mən qadınları fikirləşirdim ki, mən siyasi fəaliyyətimə görə bunu normal qəbul edirdim, amma bəzən elə məsələlərə görə həbsdə olan, elə cinayət törədib həbsdə olan qadınlar var və ya kiçik bir xətaya görə həbs olunan qadınlar var. Yəni ona görə mənim psixoloji baxımdan qadın cəza çəkmə müəssisəsi daha bir ağır yer idi. Amma yenə də şükürlər olsun ki, bizə verilən cəzanı heç bir əsas olmadan bilirsiniz ki, mənim siyasi fəaliyyətimlə bağlı idi bu. Yəni, kifayət qədər normal mənə elə gəlir keçdi. Səhhətimdə kiçik problemləri çıxmaq şərtindən bilirsiniz ki, həbsxanada elə effektiv bir müalicə ala bilmədim. Hər şey qaydasındadır, əhval-ruhiyyəm də yaxşıdır. Mən bütün Azərbaycan cəmiyyətinə təşəkkür eləyirəm, bütün mətbuata təşəkkür eləyirəm ki, belə günlərdə həqiqətin yanında oldunuz, mənə, ailəmə, yaxınlarıma dəstək oldunuz. Bütün siyasi məhbuslarımızı tezliklə azadlıqda görmək istəyirəm. Ümumiyyətcə, bütün məhkumların öz ailələrinə qovuşmağını arzulayıram. O cümlədən bütün xanımların tezliklə öz ailələrinə qovuşmağını arzulayıram. Gözəl xanım, sizi əlbəttə çox yormaq istəmir, çətin keçməyə sizin üçün bir müəyyən mənada. Amma izləyən hər kəsə maraqlıdır. Gözəl bayramla bundan sonra nə edəcək, necə davam edəcək? Biz bunu sizin dilinizdən eşitmək istəyirik. Təqdir gözəl bayramlı hardan həbsə atılıb, siyasi fəaliyyətinə görə həbs atılıb, siyasi fəaliyyətində qaldığı yerdən davam edəcək. Yəni həbsdə olmağın mənim mövqeyimdə cüzi zərrə qədər hər hansı bir dəyişiklik eləməyib. Hər hansı bir dəyişiklik yoxdur mövqeyimdə. Yəni ədalətli, haqq yolundayıq, Azərbaycan cəmiyyətinin demokratikləşməsi, ədalətli bir cəmiyyət uğrunda mübarizə aparırıq. Bu bizim haqqımızdır, bu mübarizəmiz də sona qədər davam edəcək. O günə qədər ki, Azərbaycanda siyasi məhbus problemi də həll olunacaq, Azərbaycanda azad mətbuat da olacaq, Azərbaycanda demokratiya da bərqərar olacaq, Azərbaycan insanı layiqli bir vətəndaş kimi yaşamağa haqqı çatacaq. Həmin günə qədər bizim mübarizəmiz davam edəcək. Əlbəttə gəlir artıq gözəl xanım sizi qarşılamağa. Qoy mən görüşəm. Azərbaycan xanım. Gözəl xanım. Gözəl xanım. Gözəl xanım.
Sağ ol. Üzürlər, sənin üçün çətindir, görüşə də bildir. Çox şükür, çox şadır. Unutmam siz ki, Gözəl xanımı niyə görə həbs eləmişdilər? Xeyr, Gözəl xanım Azərbaycanın etiraz hərəkatının öncülərindən biri, bizim miting komitəsinin rəhbəri olaraq bütün talana son, yalana son, korrupsiyaya son mitinglərinin əsas təşkilatçısıdır. Xanımı hədələmişdilər, amma əlbəttə Gözəl xanımı hədələmək boş bir şeydir. Gözəl xanım çəkinən deyil, mərdli, mübarizli simvoludur. Sonra da şərliyib həbs eləmişlər. İndi nəhayət bu 2 ilə yaxın həbs başa çatdı. Bütövlükdə Azərbaycan xalqına təşəkkürlər. Gözəl xanımın şərlənməsinə ilk gündən inanmadılar. Hamı bildi ki, o şərlənib, qanunsuz həbs olunub. Birinci bu mərhələdə biz Azərbaycan cəmiyyətinin dəstəyini hiss elədik. Ondan sonra da Gözəl xanımın həbsdə olduğu bütün bu 2 ilə yaxın müddətdə hər zaman Azərbaycan cəmiyyətinin dəstəyini özü də, biz də hiss elədik. Azərbaycan cəmiyyətinin dəstəyi gedərək artdı. Dəfələrlə böyük mitinglərdə Gözəl xanıma... Yaxın onlar deyəsindir. Hə, biz qonuşuq, sağ olun. Amma çox gözlürük. Seymur Bərçin də çox gözlürük. Üzgünü ona görə. Biz gözümüz, çox qalmayıb. Seymur da çıxacaq, Allah qoysa. Allah qoysa, Seymur da çıxacaq. Əlbəttə, əlbəttə. Bax, gör, bax. Ay, oğlum. Gözəlim. Gözüm ağlına parar, üç çikit nəvəm var. Sizin də gözünüz aydın olsun. Çox sağ ol, hamımızın gözü. Ay ağıllı, ay ağıllı. Pipi gəlir, ey. Gəl kapını çıxalım. Ağzı gözəl bayramının evindəyim. Gözəl xanım, oradan əyləşir. Gözəl xanım, keçməlisin. Rəhbəriyə yaxın olun, çoxdan da oturanmamışdır rəhbəri. Sizi də görmürük, çoxdan da bəyir. Məni görmək üçün axtarmaq lazım. Axtarır, gözümüz axtarır bəzi yerlərdə, gözlərim. Gəl bu tərəfə. Gəl, gəl, əyləşin. Hoş geldiniz. Siz hoş geldiniz Gözəl xanım. Şükürlər olsun. Ben çok sevindim. Allah'ım bu günler mi? Ürəyimiz deyirişdir. Bizim müfalifətçilərin hamısının əksəriyyətin yerini verir. Hətta bu evə gələnlərə mən deyim ki, gələndə evi görəndə tanıdığınızı öldürürüz, siz bildiniz ki, mən evinə gəlirsiniz, deyim. Elə vizit kartımız idi. Getdi. Bir bana qaram pul yeməmişik. Ağılın sözünüzü gəlirsiniz. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Yerim daha var orada.